Kiçik Şahzadə Məryəm. Nağıl söyləyən zaman sözə belə başlayıb. Şirin sözlü nənələr, əzəmətli babalar. Biri vardı, biri yox. Bir şahzadə qız vardı. Kiçik Şahzadə Məryəm. Ananın sevimlisi, atasının sevinci. Hər kəs onu sevərdi. O hər kəsdən küsərdi. Ərköyünlük eləyib, əzilib, büzülərdi. O kiçik bir şahzadə. Yeməkdən də qaçardı. Ağlayıb hay-küy salıb saçlarını yolardı. Onun ərköyünlüyü hamını incidərdi. Başına dönərdilər. Onu güldürərdilər. Bir gün şahzadə yatır. Röyalara qoşulur. Bu dünyadan ayrılıb başqa dünyaya çatır. Yuxuda görür bu qız tək qalıb bir meşədə. Nə ata-anası var, nə baba nənəsi var. Təkcə qalıb ağlayır. O Allaha yalvarır. Atamı istəyirəm, anamı istəyirəm. Günahım çoxdur deyir. O içində qəm yeyir. Onları incitmişəm. Mənim səhvim var deyir. O röyadan ayılır. Çox sevinir, şad olur. Anasını qucaqlayır. Səni sevirəm deyir. Saçlarını darayır. Dostlarını arayır. Rahat yeməyin yeyir. Allaha şükr eyləyir. Söz verir anasına, and içir atasına. Deyir incitmərəm mən bundan belə heç kimi. Ərköyünlüyü atır, baba və nənəsinə hər bir işdə əl atır. Nağıl burada qurtarır.